Bəlkə başımı qatar cavabsız suallarım. Sənin yanağın batar mənim də xəyallarım. Toy günündə mən gəlib xoş arzular dilərəm. Məndən ötürü yaşasan, səndən ötürü ölərəm. Soyuq münasibətin səbəbidir üşüməyin. Nə yerinə düşərdi ayağıma düşməyin, nə yerinə düşərdi ayağıma düşməyin. Məzlun da deyirlər mənə, sən bilmirsən ürək nədir? Əllərimi tuta-tuta gəl dost qalaq demək nədir? Məncə də getsən ey gözəl, kədər sənə bulaşacaq. Bu yazdığım şeir sənin ayağıva dolaşacaq. Eşq odunda yandımədim. Dedim orada bişərmisən, danışdıqca gözüm dolur, sussan başa düşərmisən. Nə var mənə yoxdur misən? Toxumuzan diləyimə ürəyindən tikan çıxdı. Batdı mənim ürəyimə. Əgər qəlbim daş idisə, ətrafımda mamırdın sən. Hər keçən gün damcı-damcı ürəyimə damırdın sən. Necə saf sevmişəm səni. Hər gələn gün darıxmışam. İndi sənin üçün darıxan o Fərid üçün darıxmışam. Bir vaxt sənin üçün darıxan o Fərid üçün darıxmışam. Sağ ol. Yaşadığımız və gördüyümüz hadisəni olduğu kimi təsvir elədiyimiz şey var. Yaşamadığımı təsvir elədiyim var. Çata bilmədiklərimi təsvir elədiyim var, daha çox. Yaşadığımı təsvir eləyəndə biraz sönük çıxır. Çünki mən də çox aşiq kimi ola bilər ki, belə yaşamışam, belə yaşamışam, az qalıb. Yəni, olub-olub deyən var da, belə bir şeydir. Amma yaşamadıqlarımı daha çoxdur, olayı yazmada daha böyüləcək. İstəyirsən ki, o qızdan xoşun gətirir. Bilmirsən, o səndən xoşu gəlir, gəlmir, deyə bilmirsən ona, düzdür. Bu arada olan məsafə var, o vaxt var, indi açansa deyəcək səni, o vaxt. Sənə elə gəlir ki, əl çatmaz olur da sənə üçün. İndi yaxud çatandan sonra düzdür, deyirsən ki, bu nə idi? Sönür hər şey, müqəddəsliyidir. Amma arada olan müqəddəsliyi var idi o vaxt ki. O, onun kimi bir şey yoxdur yəni. Onun kimi saf, təmiz bir şey yoxdur. Ya məsələn, yan-yana gedirsən, elə bir şeylər olur yəni. Utanır bu adam onun əlini tutmağa yəni. Onu çata bilmir ha. Olar başqa bir şey. Onları yazanda, olur onda əsər. Dünyada qalmağa vaxtım da yoxdur. Üç günlük dünyadır. Məndən almısan, sevdiyim yadıma salmıram səni, çünki ürəyimdə məskən salmısan. Mənə nifrət etsən belə əzizim, mən səni sevirəm, qınama məni. Bütün sınaqları elə əzizim, vaxtsız gedişində sınama məni. Ayrılıq vədəsi yetişən zaman, yarımın qüruru iftixar etdi. Göz yaşım çıxaraq kipriyim üstə tullanıb aşağı intihar etdi. Nə mən ağlayıram sənin dalınca, nə səni Allahdan mən diləyirəm. Bunlar lazım deyil, sadəcə səni ömürlük sükutla yad edirəm. Şairlər, rəssamlar olsa müştərək, yenə səni dəqiq təsvir etməzdi. Sevdiyin insan da sevsəydi səni, mənə heç bu qədər təsir etməzdi. Dostluq qoya qadın, biz bu sevgini qarşımızda dursa dünya yeridək. Dostluq saman olsun, sevgimiz də su. Gəl saman altına.